başçısının kapısından ne deyir? Bizi qovubladı, istat demiyor. Deyir, nəcəm sən bura, deyir, qəbula düşmək istəyirəm, sözümü demək istəyirəm. Mən də buranın vətəndaşıyam, Bərdə vətəndaşıyam, Azərbaycan vətəndaşıyam. Qovdu sizi? Ya, qovdu, yəm, alı başdı, dedi, bir sən nə var, bir də sən burada görsək, prama bölmədəsən. Mən gəlib kimə deyim dərdimi. Prezidentin də yaza bilmirik ki, Mehriban xanıma yazaq, İlham Əliyevə yazaq prezidentimizi. Onu bilmirik, hara yazaq, kimə deyək. Qalmışıq belə pis vəziyyətdə. Yəni, kər deyim, pulunu verəmirik, karantindir, çölə çıxanmırıq. Vəziyyət çox pisdir, yəni deyiləsi deyil. Tabi bir dənə çaylı o qalıb ki, gör özünü, as öldür. Asıb öldürəsin, körpə şox qalıyaq tərəfdə belə. Arvat qalıyaq evdə, körpə şox, kişini kimə qoyum gedim mən. Pis vəziyyətdəyəm, vəziyyətini təmizləyəm. Bərdə rayonu Alaçadırlı qəsəbəsində yaşayan Fərid Ələsgəroğlu pandemiya dönəmindən tətbiq edilmiş karantin rejiminə görə aylardır ki, işsizdir. Sosial yardım üçün rayon icra hakimiyyətinə müraciət etdiyini deyən qəsəbə sakini pis rəftarla üzləşdiyini bildirir. Rayon xəstəxanasının baş həkimindən də şikayətçi olan Fəridin müraciətini sizə təqdim edirik. Fərid Ələsgəroğlu Bərdə rayonu Alaçadırlı qəsəbəsində yaşayır, kiraya qalıb. Karantin dövrü olduğu üçün evin kirasını verəmirəm, ev yiyəsi bizi çıxardır. 2 ayda verəmirik, nə qazım, nə suyum, nə şampun. Yəni karantindən əvvəl fəhlə işləyirdim. Günə 10 manat, 5 manat nə qazanırdım, atam da mənim himayədir. Sosial yardım alırsınız? Yox, heç nə. Niyə? Valla yoldaşımın sənəti yoxdur, ona görə də alamırıq. Bir yaşında da uşağım var, ona da sənəti. Bəs harasa müraciət eləmişsiniz ki, sənədini düzəltmək üçün? İcra başçısına getmişik, icra başçısının qapısı. Nə deyir? Bizi qovublar, heç zat demiyor. Deyib, nəcəm sən bura, deyib, qəbula düşmək istəyirəm, sözümü demək istəyirəm. Mən də buranın vətəndaşıyam, Bərdə vətəndaşıyam, Azərbaycan vətəndaşıyam. Qovdu sizi? Ya, qovdu, yəm, alı başçı. Dedi, bir sən nə var, bir də sən burada görsək, prama bölmədəsən. Mən gəlib kimə deyim dərdimi. Prezidentin də yaza bilmirik ki, Mehriban xanıma yazaq, İlham Əliyevə yazaq prezidentimizi. Onu bilmirik, hara yazaq, kimə deyək. Qalmışıq belə pis vəziyyətdə. Yəni, kər deyim, pulunu verəmirik, karantindir, çölə çıxanmırıq. Vəziyyət çox pisdir, yəni deyiləsi deyil. Tabi bir dənə çaylı o qalıb ki, gör özünü, as öldür. Asıb öldürəsin, körpə şox qalıyaq tərəfdə belə. Arvat qalıyaq evdə, körpə şox, kişini kimə qoyum gedim mən. Pis vəziyyətdəyəm, vəziyyətim təmiz pisdir mən. Atam da xəstədir, qıçası qırıqdır, bir qıçası qırılmışdı. Üz istəyəm, ayaqlarına gedirdi. İlişdə ayağı yıxıldı, təzdən qırıq qıçası da qırıldı, bu üstə çatladı. Qolu əlildi, 20 illik qolu əlildi. Gedir balinsaya, Bərdəran poliklinikasına. İndi səhv eləməyəmsə, poliklinika dağılıb. Buna Bakıda Semeşqada yatıb. Bərdə rayon xəstəxanasına gedir, baxmırlar. Bəli, hə. Deməli, bunun qolu ikinci qrup əlildi, 20 illik əlildi. Pensiya alır? Heç nə, bizə deyirlər 3000 gəti qoy stolun üstündə düzəldək. Fakt əlildir də bu ikinci qrup. Kim deyir onu sizə? Poliklinikada 4-cü mərtəbədə bir həkim var, adlı yazımdan çıxdı. O dedi 3000 gətirin düzəldək. Baş həkimdir? Baş həkim olmalı, səhv eləmirəmsə, bəli. Hamısı düzəltmirlər, qardaş, deyir, mənim 3000-im olsa 5 dənə quzalıq, qabamda otarıq, balasından evimi dolandıraraq. Mənim 3000-im olsa oraya niyə verirəm? Bu fakt əlildir, bunu düzəltmirlər. Gedirəm icra başçının qəbulundan qovur qapıdan. Gedirəm, nə bilim, mavini qəbul eləmir, icra başçısı qəbul eləmir. Bilməm, bunlar hara baxır, niyə niyə biz? Bir aydır mən Allah hamd olsun, Quran hamd olsun, çölə çıxanmıram, belə çıxanmıram. Çıxıb evə bir tükə çörək gətirəm mən. Mən nə qədər kartof soyutması yemək olar. Uşaq yazıb uşaq mədəsi var, pis ağırda damcı. Qalmışıq belə, pis vəziyyətdə qalmışıq. Ya, mən də bir vətəndaş kimi xahiş edirəm, mənə köməkliyə eləyəsiniz. Kömək əlinizi uzadasınız. Baxmır, heç kim baxmır. Mən də onlar baxmadığına görə millətdən xahiş edirəm. Millətimdən, prezidentimdən, dövlətimdən xahiş edirəm ki, bizə köməkliyə eləsinlər. Vəziyyət pisdir, çox pisdir. Valla ev yiyəsi gəlib dilənim ki, çıxın evimdən. Mən də üzr istəyirəm, yollaşım hamilə, bir ay uşağım olasıdır. Bir dənə 9 aylıq uşağım var, 10 aylıq. Bu körpə uşaqla bir dənə xəstə atam qıçası qırıq. Mən onunla hara çıxım, nətə çıxım. Bu da deyir, çıx qardaşım, sən pulu verəmirsən. Pulu verən bir adam tapıb evimə, pulumu alayım. Çıx evimdən, 2 aydır verəmirəm. Qaz 90 manat şifti, su 76 manat gəlibdir, verəmirəm heç birini. Səhərcək qalsı kəsələr, evdə körpə uşaq var. Mən nəyinə ona susi deyəm, çay verəcəm, körpə uşaqdır. Qalmışam belə pis vəziyyətdə, millətimdən, dövlətimdən, cənab prezidentdən, Mehriban xanımdan xahiş edirəm ki, mənə köməkliyə eləsinlər. Mən də Azərbaycan vətəndaşıyam.